sakinleri El Doğma 2 yarışmasına hoş gelmişsiniz. Futbol üzrə milli yığma komandamızın müdafiəçisi Elnur Allahverdiyev ilə bərabər biliklərinizi sınamağa hazırsınız. Aranızda könüllü iştirak eləmək istəyən varsa əlini qaldırsın. Siz buyurun. Özünüzü təqdim edin. Xəyal Əzizov. Yarışmamıza hazırsınız. Bəli. Alqışlar. Hansı meşə Qəbələnin sərvəti sayılır? A. Şabalıt meşəsi. B. Zeytun meşəsi. C. Palıd qozası meşəsi. Əlbəttə ki, şabalıt meşəsi. Alqışlar. Qəbələ sakinləri qozdan hansı yeməyi bişirir? A. Qoz dolması. B. Qoz salatı. C. Qoz şorbası. Mənim fikrimcə A variantı qoz dolması. Düzgün cavabda. Alqışlayırıq. Azərbaycanın futbol üzrə milli komandaları hansı təşkilat tərəfindən idarə olunur? A. FIFA. B. AFA. C. UEFA. B variantı AFA. Bu düzgün cavabdır. Alqışlayırıq. Doğma cin tarifində zənglərin bir dəqiqəsi neçəyədir? A. 2 qəpiyə. B. 5 qəpiyə. C. 3 qəpiyə. Buyur. A variantı 2 qəpiyə. Bu sualın cavabını bilirsiniz siz? Evet. Neçəyədir? 2 qəpiyə. Bu düzgün cavabdır. 2 qəpiyə. Mobil nömrə daşınması ilə vaksələ necə keçmək olar? A. Ərizə yazıb bir ay gözləmək lazımdır. B. Sənədlə vaksələ gəlmək lazımdır. C. Qısa nömrəyə pullu SMS yazmaq lazımdır. Buyurun. Əlbəttə ki, B variantı sənədlə vaksələ gəlmək yetər. Alqışlar, bu düzgün cavabdır. Siz Ən Doğma 2 yarışmasının qalib oldunuz. Və əgər siz də həmişə qalib olmaq istəyirsinizsə, öz nömrənizi doğma cini daşıyın və dəqiqəsi 2 qəpiyə danışın. Vaksel, daha yaxın olaq.